Azərbaycan ordusunun Ermənistanın təxribatı nəticəsində şəhid olan əsgəri Xəyyam Daşdəmirov İsmayıllı rayonunun Bilik kəndində torpağa tapşırılıb. Biqaz xəbər verir ki, şəhidin cənazəsi vidalaşmaq üçün əvvəlcə doğulduğu evə gətirilib. Vida mərasimindən sonra Xəyyam Daşdəmirovun cənazəsi qəbrəstanlığa aparılıb. Kənd sakinləri şəhidin cənazəsini Azərbaycanın dövlət himni ilə yola salıblar. Dəfn mərasimində İsmayıllı rayon icra hakimiyyətinin və digər dövlət qurumlarının rəsmiləri iştirak edib. Qeyd edək ki, iyulun 12-sində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşlərindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçuları, müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçuları Çavuş, Sadqov, Vüqar, Lətifoğlu və baş əsgər Məmmədov Elşad, Dönməzoğlu şəhid olub. Həkimlərimizin səyinə baxmayaraq ağır yaralanan hərbi qulluqçumuz əsgər Daşdəmirov Xəyyam Məhəmmədoğlu da şəhid olub. Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində iyulun 13-nə keçən gecə ərzində də gərginlik davam edib. Artilleriya mini atan və tankların tətbiqi ilə gedən gecə döyüşlərində bölmələrimizin dəqiq atəşi ilə düşmənin dayaq məntəqəsi, artilleriya qurğuları, hərbi hissə ərazisində avtomobil texnikası və canlı qüvvəsi məhv edilib. Döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytenant Mahmudov Rəşad Rəşidoğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin ailəsinə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin.